Teşekkürler. Amin kardeşim. Kamil'e o sözüme demiş ki değil değil. Ben de onun sözünü çaktırırım. Biz de bu güzel tebriklere koşuluru tebrik ederim baba. Boy Allah Teala size 100 yıl böyle kaçamanın ben tebrik ederim bir daha. Allah koyarsa verdim güzel günler, seyir işler, koy bayram işler. Bir sözle elave eleme istiyorum ki ay bayramlar, sana can sağlığı arz ediyorum. Kızını sözün diyelim, der ki emme der, özde sana emme der, de ata der, der emme çaktırayım ki 100 yılında gelip burada der oyla oynayacağım der başında. Onunla beraber sana can sağlığı arz ediyorum. Postmetrini 100 yılını burada geçirmek her birimize kısmet olsun. Bir de onu diyelim ki Şefika bilmede can sağlığı arz ediyorum. Şefika büyüğüm bir tane anadır ha, bir tane. Ona ben can sağlar gelirim. O senin başında fırın fırın fırınır. Yüz yıllığınızı bile bireydi, stolun başında oturur. Şimdi bir gün ayrı oturursunuz. Yüz yılında ne derdim, beyler okuyan gibi sürfan başında oturur. Size can sağlar gelirim. Şefika bilmem, sağlay Şefika bu. Üzüm ağır olsun, sağ ol. Bak. 80 yaşın neredeysen, 100 yıllığında bir önünde oturasın. İndi ayrı otursun ama 100 yıllığında bir önünde oturasın. Onu arz ediyorum, sağ ol. Sağ olsun, bu da gördüğünüz için. Senin nefis, bir kardeş yerlerim. Şurayla çalışıyor. Bir kardeşin koşundan, ben de Bayram Babi'ye uzun uzun sarılmasından 100 yaşasın. Çok sağ olsun, rastgele bir kanlar olduğundan ki beni durmak istedim. Yine de var. Allah Teala 80 yıl geçirmiş olan elinden mevkem çoğmak vay vay olsun. Elim benim. Bak bu insanlar benim kohumlarımdır. Kohumlarımdır. Allah her birini var etsin. Benim Şefkan'ımla bir söz dedi ki inşallah Allah ömür versin yaşayan kağıtta kalırsın. Vallahi siz sen veriyorsun. Onlar sizlere kurban. Varmazsınız. Evet benim ayak kabalakta bir güzel şehir dedi. Ben de diyeyim sonra kabalmanı sokacağım. Çünkü kabal biz için doğmadı. En güzel yurttu, yuvadır. Siz gurbettesiniz. Her yerine gelip çatabilmişsiniz. Bu bir yıldan artıktı, bir yıl, bir aydı. Bir yüzü görebilmeliyim. Vallahi billahten de adam üreye daha dönür kokularımı görende. Sizlere Allah bağlasın. Rahmetli Rüstem Mehmet Bey'im güzel şiir yazmıştı. Kabal kendi beşiğim sen ilk günden. Koynumda büyüyüp başa gelmişen. Doymak olmur torpağından suyundan. Torpağında yaşamaya gelmişen. Her yer benim, uzun tala genceli, kabal karacalar, Allah'ın eşkiyle daim ucalar. Vallahi sevip seçip yurt koyuptu babalar, babaları yaşatmaya gelmişler. Tek gürbetlerde kalan gönül kimindi, köhne derdi müreğinden silindi, Mamet diyen sözüm düzüm bilindi, bu torpaktan ben ölmeye gelmişim. Allah hamımıza 100 yıl ömrü versin, Allah korusun her birinizi, sizin simanızda. Bütün o gürbette yaşayan kohumlarımızı, ezlerimizi Allah korusun. Güzel bir müzik fermanı söylesin. Toy bir sözdür helal. Geç olsun.
Sen bizi taşlarına yazdın.
yaşam Çaylıoğlu. Sağ ol. Siz anlayın Elyar'ı sözünden. Canlı kafan, taklit düşmez sizinden. Baş kaldıran babaların izinden. Yağmur basmış sert kayalar oluyor. Yağmur basmış sert kayalar oluyor. Ne güzel.
Berkcan kardeşime, Rahim kardeşime, eş koltuğumuz. Hem şirvetler, hem kardeşime güvenler. Çeker zülfü perişan kenan eyler adaletin sazında kerem çıkar alanların içinden iddian eyler adaletin sazında serganlı aşık atlas yar değil han evinde külüges yarım yar değil yazık tahil zehri yarım zar değil. Han eyler adaletin sazında gelir kızıl gülü dermeye dilgen derip pinhan yere sarmaya dilgen o dünyada yarı görmeye dilgen cuman eyler adaletin sazında nadir ağlar anlamaram derdine dağdan bağdan dermedine derdine ayakı parmaklar çek dermanın derdine parmağın ellere dağlatın sazında. Durma dil sana ay balan dalasın. Ay gel ki durma dil sana ay balan dalasın.
Başında bayram dayanım dostlarından biz buraya ağsaqqalları dəvət elədik, onları dinlədik. Növbəti dəfə biz Rafiqin dostlarını dəvət eləyəcəyik. Amma bir hər şey çıxım ki, Rafiqin dostlarının hər sahədə dostları var. Onların içərisində din xadimi var, ticarətçisi var, ustası var, müğənnisi var, alverçisi var, ticarətin məşğul adamı var. Şairi var, nəsə başqa-başqa salın adamları var. Mən Rafiqin dostları sağlığında hər bir dostlara can sağlığı arzulayıram. Amma dostlarından bir nəfərinin üzərində bir şeirimi deyəcəm ki, Arif qabal ellərimizdən həcə gedən ilk hacıdır, həc ziyarətə gedən və ən cavan hacıdır. Arif Hacı'a getdi, qayıdıb gələndə hama kimi mən də onun görüşünə getdim. Onunla bir xeyli söhbət elədim, o getdiyi yollar haqqında, gördükləri haqqında. O görüşdən qalxanda bana bir təsbih də hədiyə elədi. Baxmayaraq ki, Arif və mən başqa-başqa yolların yolcusuyuq. Amma imanımız bizi boşalaşdırır. Sonra Arif'in həcə getməsi ilə əlaqədər mən bir şeir yazmışdım ki, arzuların çiçək açdı, gül açdı, xoş niyyətin, əməllərin dil açdı, səfər etdin o yerləri dolaşdın, gedişin, gəlişin, oldu toy hacı, ziyarətin qəbul olsun, ay hacı. Nur dağında Nur Məhəmməd eşqinə, dur namaza, qıl Məhəmməd eşqinə, o nurani pir Məhəmməd eşqinə, öp Kəbəni, dizini yerə qoy, hacı, ziyarətin qabıl olsun, ay hacı. 124 binin olub seyracı, sehirdir, hir mağarası, mehracı, başımızın tacıdır, Məhkəm Əcinət hacı, ehranları, minarəni say hacı, ziyarətin qəbul olsun, ay hacı. Bərqərar eyləyən aləmi yoxdan, insanı yaradan, sudan, torpaqdan, qurban göndərən İsmaili haqdan, la ilaha illallahı yay hacı, ziyarətin qəbul olsun, ay hacı.
şair Elyaram, şirin dilim var. Ehli Müslümanam, İslam dinim var. Müqəddəs ocağın gözəl pirim var. Verdiyin təsbihin olub pay hacı, ziyaratın qəbul olsun ay hacı. Amin. Ziyaratın qəbul olsun ay hacı. Hacı Arif'in rəhbəri altında bütün dostlar bile dəvət edəcək. Mən adı çəkdirəm. Bütün dostlar, kimlər özünə, vəzifə dostlarsa buyursunlar. Hacı buyurun. Ali Erbil'im çok sağ olun. Ben Allah'tan Bayram Emre uzun ömür can sağlığı arz ediyorum. Yaşadığı ömrü güzel yaşamak. Yaşadıkça doğrudan da Bayram Emre kocağı hiç bir kula olmamıştan da evvel biz bir çok gelip gelmişik. Bu ailenin həməşə çörəyi bol, suyu axar. Mən Bayram əmə uzun ömür can sağlığı arz edirəm. Şəfiqə bilmə uzun ömür can sağlığı arz edirəm. 100 il belə gözəl yaşamağa Allahdan sizlərə arz edirəm. Sizlərə də çox-çox sağ olun. Çox sağ olun hacı, təşəkkür edirəm. Mənim bu bayaq dediyim şiir hacının deməli gəlişindən bir 4-5 ay sonra gəzetlərdə dərc olunmuşdu. Sonra o şeyin əlaqdar bana çoxlu sayda zənglər gəldi ki, siz orada olubsunuz. Dedim, xeyr, mən ümumiyyətlə gücdən qarağa çıxan adam deyiləm. Dedim, bəs onların necə dedim ki, onu bana tərif edirdi. Oradan ilan fikir bildirdiler ki, tərif edən hər kəsə də sözlə elə gözəl xəritə verir. Mən elə dedim, sonra onları gəzirsiniz. Hadi sağ olun, buyurun. Bayram əmrə yaş günü təbrik edirəm, ona özünə Nurcan sağlığı arz edirəm həyatda. Əmələrinə, nəticələrinə, səhsənini keçirib, doğrusunu, yüzünü keçirib, onların qismət edir. Hər bir günə qalır. Bayram əmrə can sağlığı arz edirəm, canı sağ olsun, var olsun. Bayram əmrə sağ olsun, Allah sağ olsun, uzun ömür versin. Qadı qadılar, zorla bütün yüzünü keçirməsin. Can sağ olun, canı sağ olun. Sağ ol Bayram Əmə. Allah razı olsun. Sağ canı sağ ol. Uzun ömür arzulayıram. Birinci gündə 80 illiyi təbrik edirəm. Və bütün evlatlarına gözü aydınlıq verirəm. Sağ ol. Var olun. Həqiqətən siz belə gözəl ballar böyüdürsünüz. Biz hər dəfə Rafiqlə tez-tez əyləşirik. Tez-tez görüşürük. Hər an, hər vaxtı atalar sağlığında dönə-dönə qeyd edir ki, mən deyir, bugünkü gündə fəxr edirəm ki, mənim belə gözəl atam var. Mən bugünkü gündə deyir, bu həyatım, yaşayışım, bu gözəl qabaldadır, belə gözəl atsam qazandım, bu hamısı bir atama borçluyam. Var ol, yaşa, sağ olun ki, siz belə gözəl evlatları görürsünüz. Sizə can sağlığı, uzun ömür xoşbəxtlik arzulayıram, var olun. Ben Bayram Bayram Bey, yani ona xeyir dua vermişim. Yani xeyir duanın yani ne kadar çok büyüksün, o kadar yakışıyor. Bir daha təbrik edelim, ay Bayram Bey. Sağ can sağlığı, ömrünüz ömrünüz. Allah veren ömrü, bak beləcə əyəmüz de yaşa. Allah xoşbəxtlik edir. Sen değerli kişisin, var ol. Ama Allah sana uzun ömür versin. Sen buraya ne kadar ister öz karına o kadar Allah sana yaşamak kısmat edersin. Sağ ol. Ben öyle bile demedim ki Rafiq'in her sahada dostları var. Bak böylece duran insanlara bakırım. Her sahada burada hekimi, ticaretçisi, ustası, ne bileyim ben, fermeri, ondan sonra kasabı, herkesi. Buyurun. Mən də təbriklərimi çatdırıram, əlbəttə ki. Bayram əmmə, 100 illi yübile keçirin, əlbəttə ki. Sağ olun. Bəli, hər sahənin dostları var burada. Rəfif, buna görə sizə təşəkkür edirəm. Çünki dostu qazanmaq üçün ən azından birinci özün dost olmağa bacarmalısan. Bax, bütün dostları, öpürəm, bağırma basıram. Tükən basın gözlərimə kör olsun, ayrılığı salan olsa dostlara, yaxın gəlin, qucaqlaşaq, görüşək, təkcə budur qalan olsa dostlara,
gül çiçeği koy çemenden dersinler, karanfilden yasemenden dersinler, dost bağından sevin saadet dersinler, koy dost payı kelal olsun dostlara. Dostluğu var ki bu dünyada adı var, dostluğu var ki bu dünyada dadı var, yüreğimin ne ki eşki odu var. Elvadan salam olsun dostlara. Bakın babası efendisi. Meydan dostlarımdır.
Dostlar beni unutmayın, unutmayın, unutmayın. Dostlar beni unutmayın.
güzel mahsı parçalayır anamız, bacımız. Sanatkar rap. Şefika, ay kadar güzel.
çok yaman kemuz neker Koy sen gördün sürer şefine Değer bir kişinin yaşı gözüse Kemal, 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 kemal Ay gidip ne yaydın Ölüm sen
Karatan. Yaz yağışı damla damla güne güne yollara uğurlar dayanasın yaksın damcıların kuşundasın böyle birine kirin bu dünyaya değişmeden sana yola sevgimi damcıların kuşundasın. Sana olan sevgimi. Eyvah!
Ləyaqətdə daim gərək uca tutsun. Başqasına gülər olsan, eldə hörmətdən düşər. Qeyrətlə çəkməsə ailəsinin qayğısını, oğul uşaq gözdən salar, həm də qüdrətdən düşər. Çalışsın ki, bu dünyada heç kəsə möhtac olmasın. Dara düşüb, ahva edib, saçlarını yolmasın. Alçaqlara borcə gedib, xəcalətdə qalmasın. O utanar el içində tez hörmətdən düşər. İnsanları dost bilsin, heç kəsi aldatmasın. Qalanlara dost desin, bir kəsi satmasın. Nə sifəti qızarmasın, nə də sası batmasın. Əli əldən üzlər, özü ləyəqətdən düşər. Əgər tələsməsən məsləhəti yazan zaman, vadalı dünya doğur, uğraşı da elə zaman, qadını pozlu olsa kişiləri hələ azman, oğul uşaq düzdə qalar, nəsil qeyrətdən düşər. Bugün bu gözəl şənlikdə, bu gözəl yubileydə, kökün nəslin bütün nümayəndələri iştirak edir, onların hər birinə can sağlığa duyurur. Arz edirəm, hər birinin ailəsində gözəl şənliklər, musiqi səsi, şanlıq səsi gəlsin. Qoy, bu səs, bu sonra bütün ellərə, obalara yayılsın. Amin. Bütün ailənin, kökü, gəslin, bütün nümayəndələrinə can sağlıq arz edirəm. Və musiqiçilər, gözəl musiqiçilərinin bütün bəhub balacasından böyüyünə qədər bütün o kökü, nəsli nümayəndələrini gözəl bir rəqsə dəvət edirəm. Ləzzətli, şirin musiqilərdən. Gözlərimin qası yandırır, yandırır məni, yandırır məni. Sən gücümsən qollarında taxtılır. Atalılar hər möhnətdən uzaqdır. Atasızlar kökü sınmış qubaqdır. Ata özü dünyamıza çıraqdır. Çırağına qurban olmay ata. Zəhmətin uzaldı verişəni göyə. Qoymayıb kasıqlıq bizləri döyə. Düşmən yaxın gəlmir. Allah hər ikimizin atanız, Allah hər ikimizin. Amin. Ruhlar şad olsun. Büyümüz nə xoşal edək ki, Rahim Allah canını sağlasın. Bu adam kimi bir aqsaqqalın ad gündə şərik edir, yübrə gündə şərik edir. Siz bilirəm, hisslər keçirərdiniz ki, kaş atam sağ olaydı. Atamın sağ olaydı, sizə bir şey deyirəm. Meydanın qabası yoxdur, şöhrət yoxdur. Atanı itirən insanlar da var. Kaş bir arxamın, öyümün bir dirəyi olaydı. Allah sizin analarınıza can sağlayırsın. Mən Səriyə müəllimi gördüm, şöhrət yoxdur, qabasını alın. İstədim yaxınlaşam, indi müəllimələrlə bir yerdə oynadılar, dedilər, güldülər, bu ailənin üzvləridir. Amma ana itkisi də, ata itkisi də bu evlatlar üçün gedir. Amma siz erkən yaşınızda Fuadın heç düzgün bəkədə yanına gəlmir. Nə tərə oldu, nə oldu, nə qəza oldu. Amma əsəbəli kişilə biz gelib gəlirdik. İkinizin də atanız Allah ümidləsin. Ruhlar şad olsun. Ona görə ki, biz hamımızdan nəfərin tərəqqi eləm, yaddan çıxıq nəfərimizi. Eldir, obadır, sözlü söhbəti el obadır. Qarşıdan Noruz bayram gəlir. Onların hər bir qəbirin üstündən bitən bir ot var mı? Onlar bizim nətərdim, ürəyimizdən, qəlbimizdən onlara bir nətərdim. Rəhmət diləsin, ruhları şad olsun deyək. Bugün biz elə bir gözəl ailədəyik, bayram kişi, 80 yaş, harasada biz hesablayanda elə bir böyük yaşdır. Elə bir insanlarımız var ki, 100 yaşıqlar, 120 yaşıqlar, Rabbi Allah qala atana ömür versin. Şəxsən hər ikinizin atanıza Allah rəhmət diləsin. Bilirəm, ata dərdi çəkirsiniz, uzun müddətdir. Sizin xatirinizə dəyən işlər də olub bu həyatda. Ki, keşkə ata müsavvalı idi. Bana kiminsə zərbəsi dəyməzdi. Kiminsə, nə tədim,
belə deyim, sözü mənə çatmazdı, atam əvəzini verərdi. Amma bir gündə Allah sizin atanıza, hər ikinizin atanıza Allah rəhmət eləsin. Ruhlarınızı dolsun. Və heç də özünüzü qərib saymayın. Yer üstə bizim atamız da sizin atanızdır, anılarınız da anamızdır. Anılarınızın əllini öpürəm. Çox güman ki, biz hələ bir yaşamağa ümidimiz var. Çoxlu yaşamağa ümidimiz var ki, olan qofamızdan bir-birimizə bölüşməmişik. Bu sənin atandır, bu mənim atamdır. Harsa görüşmüşük, yad kimi görüşməmişik. Yəni, üzr istəyirəm, kiminsə kimi görüşməmişik. Doğrudan da yaxın görüşmüşük. Var o, Fərman. Düzü... Allah qorusun. Bir gün də bax, Ələr müəllim, belə bir ağsaqqalımız varsa, o da bizim atamızdır. Hamımızın atamızdır. Bu məclisin gedişində bir mən dəfələrlə qeyd edirəm ki, Qabal illərində yaşamağa dəyər. Çünki bizim ləyaqətli ağsaqqalımız, sözü keçən, eldə hörməti olan, çəksi olan insanlarımız var. Deməli, hələ yaşamağa dəyər. Bilirsiniz, ata böyük varlıqdır. Bir gün ata öz dostları ilə oturmuşdu, oğlunu yaxın çağırdı. Dedi, bala, buraya gəl görüm, oğlu atasının geri yanına addadı. Dedi, atasının yanına gəldi, atası ayaqca qalxdı, əlli çiğinə qoydu. Dedi, oğlu, de görüm, kim güclüdür? Dedi, albəttə, ata, mən güclüyəm. Atası belə duruqdu ki, nətər olur ki, sən güclüsən? Dedi, çünki sənin əllərin mənim çiğnimdədir. Nə qədər ki, sənin əlin mənim çiğnimdə olacaq, dedə, mən güclüyəm. Mən o vaxtı gücdən düşəcəm ki, sənin əllərin mənim çiğnimdə olmayacaqdır. Onda mən arxasız olacaq, dayaqsız olacaq, dağsız olacaq. Allah bugün bu dağı sizə veribdir. Qoy, daha da qüdrətli olsun. Bütün ataların, anaların qarşısında mən baş əyirəm. Dünyasını dəyişənlərin, hər birlərinin yeri cənnət məkan olsun. Elimizin gözəl sənətkarı, Fərman çox gözəl dəyərləndirdi, bəli. Ayaz da, Fuad da, doğrudan da atasını çox erkən itirdilər. Çünki onun ağrısını, acısını onlar çox erkən dadılar. İndi biz biraz, mən gec dadmışam, artıq özüm həyatda puxtələşmişdim, dözə bildim, ayaqda durdum. Amma siz daha güclüsünüz, çünki siz nail olduqlarınıza öz gücünüzə nail olursunuz. Mən sizlərə can sağlığı arzulayıram. Sağ olun. Analarınızın qarşısında başa əyirəm. Ata, ana əvəz olunmaz bir varlıqdır. Onu nə iləsə əvəz eləmək qeyri-mümkündür. Almaq, satmaq, dəyişmək mümkün deyil. O ilahidən insanlara bir dəfə verilən paydır. Onun da vaxtında dəyərini bilmək lazımdır. Mən bir nə dedim. Biz insanlar bir şeyi itirəndən sonra bilirik ki, bu dəyərliymiş. Mənim bir iki evim var, bir ata yurdum, bir təzə torpaq. İndi mən aşağıda oluram, ata yurdumda hapsat heç kəs olmur. Hər dəfə mən oraya girəndə belə baxıram, kövrəlirəm. Amma orada mənim atam, anam yaşadı, qapı açılan kimi deyir ki, ey abla, kimsə, nə istəyirsən? Orada hər şey var idi, amma bir gün orada heç nə yoxdur. Çünki onların orada ayaqları kəsildi, artıq heç nə yoxdur. Və məni də oraya heç nə bağlamaq istəmir, çünki mən gəlirəm, orada heç nəyi tapa bilmirəm. Atası, anası sağ olanlar, vaxtında onların dəyərini bilin. Vaxtında onlara bir gün artıq yaşaması üçün əlinizdən gələni eləyin ki, onlar bir gün artıq yaşasınlar. Bu sizin xeyrinizədir. Həm də sizlərin övladları siz ata-ananıza qoyduğunuz hörməti görürlər. Siz ata-ananıza necə bir hörmət, izzət qoyursunuzsa, sizin balalarınız onu o hörməti qoyacaqdır. Bu bir aksiomadır. Mən ailələr tanıyıram. Vaxtı ilə atasına, anasına ağ olun, indi həmin ailələrdə övladlar onun üzünə ağdı. Və mən demişəm ki, heç də rahat olma. Sən atana, anana ağ olduğu kimi o sana ağ oldu. Onun da balaları ona ağ olacaq. Çünki onlar da görür. Doğrudur. 8-10 yaşı var ama görür. Canım Əliyyədim. Biz Əliyyəl müəllim, ya mən, ya Fuad, mikrofon tutan insanlar, ya əkir qardaşım qədəsi lazım.
biz elə belə götürməmişik bu sənəti. Bizim uzaqdan gördüyümüz insanlar olur. Allah Həsən müəllimə Allah rəhmət eləsin. Qarına qara rəhmət eləsin Həsən. Rüstəmov, Mamak müəllimə Allah rəhmət eləsin. Biz bax bu kişilər, bax bu Fuad, hamımız kürə-kürə çökənmişik. Bugünkü gündə elin, obanın xeyir işində, gözəl günlərdə iştirak edirik. Amma onların da yoxluğu bir ata kimi, el atası kimi yoxluğu görünür. Allah hamısını yerini cənnət eləsin. Əlbəttə. Qabal illərdə süfrə mədəniyyətli Həsən müəllim, Mamet müəllim gətirdilər. Onlara qəni-qəni rəhmət olsun. Əgər mən bir mikrofon tutub meydana çıxıramsa da, yaxşı nəyim varsa mən onlardan gördüm, götürdüm. Bir ustad ki, bir şagird ki, ustadına kəm baxa, gözlərinə ağ damar damar. Bugün Həsən müəllimin, Mamet müəllimin yeri cənnət olsun. Amma hələ yaşamağa dəyər onların gözəl övladları burada iştirak edirlər. Sağ olanı mən alıb istəyirəm, var olun deyirəm. Mən bu mahnı. Belə də olmalı idi Həsən müəllimin ailəsindən belə də oğul böyüməli idi. Belə də el oğlu yetişməli idi. Beləcə də Mamet müəllimin. Buyur fərman. Və ölən dünyasını dəyişən atalarımıza həsr edirəm. Allah ömür versin. Sağların qadrını bilir. Salamatların qadrını.